Gədəbəy sözlü kəndinin sakinləri kənddəki polis postunun hələ də götürülmədiyini bildirirlər. Stat. Artıq 3-cü aydır ki kəndimiz polis nəzarətindədir. Qohum əqrəbə xeyir-şərə gəlib-getməkdə çətinlik çəkir. Gələbə rayonunda qeydiyyatda olmayanlar isə kəndə buraxılmır. Biz dövlətdən, hökumətdən xahiş edirik ki, polis postu götürülsün. Statın sonu. Bu günün səsi Infoya gədəbəyin söydlü kəndinin adını çəkilməsini istəməyən ziyalıları bildirib. Onların sözlərinə görə kəndin cəmaati haqqında ölkə başçısı səviyyəsində fikir ifadə edilib. Stat prezident də bildirdi ki, cəmaatın şikayətinə laqeyt yanaşılıb. Bizim kənd cəmaatı sadece ekoloji terrora etiraz edib. Uzun illərdir ki dövlətə və dövlətçiliyə qarşı hər hansısa bir addımımız olmayıb. Hər zaman prezidenti dəstəkləmişik. İndi bu münasibət nəyə görədir? Nə baş verib ki, bir kəndə 3 aydır mühasirədə saxlayırlar? Biz xahiş edirik ki, bu polis postu götürülsün. Statın sonu. Xatırladaq ki, iyunun əvvəlində bir qrup kənd sakini ekoloji fəlakətə etiraz olaraq aksiya keçirib. Polislə qarşıdurma ilə nəticələnən aksiyadan sonra kənd sakinlərindən bir qrupu inzibati qaydada həbs edib bəziləri ağır pul sanksiyalarına məruz qalıb. Olay beynəlxalq insan hüquqları təşkilatlarının Azərbaycan hökumətinə qarşı tənqidlərinə səbəb olub. Bu hadisələrə görə yerli sakinləri dəstəkləyən Gədəbəyin sabiq deputatı Nazim Baydəmirli özünün şikayətçi olduğu işə görə həbsə atılıb. Bu arada Başprokurorluq tərəfindən hərbi qulluqçuların işgəncələrə məruz qalması ilə bağlı istintaqda cinayət işləri aparılır. Günün səsi info xəbər verir ki, bunu Başprokurorluğun Instagram sosial şəbəkəsindəki səhifəsində canlı yayım zamanı İstintaq idarəsinin rəisi Nəmət Əvəzov deyib. O bildirib ki, Baş prokuror Kəmrən Əliyev tərəfindən bu işin istintağı Baş prokurorluğun istintaq şöbəsinə həvalə edilib. İş üzrə yenidən istintaq qrupu yaradılıb, araşdırmalar və təndirilmələr həyata keçirilib. İstintaq araşdırmalar zamanı 4 cinayət üzrə 18 nəfər cinayət məsuliyyətinə cəlb edilib. Hazırda müəyyən faktlarla bağlı araşdırmalar aparılır. Əvvəllər bu iş üzrə cinayət məsuliyyətinə cəlb olunan 45 nəfər barəsində araşdırma aparılıb və bir çoxu barəsində olan cinayət işinə bəraət verici əsaslarla xitan verilib. Statın sonu. Dəyərli izləyicilər, videoların daha çox adama çatabilməsi üçün bəyənərək dəstək ola bilərsiniz. Sosial problemlərinizlə bağlı qaynar xəttimizə müraciət edin. İşıqlandırılmasında borcumuzu yerinə yetirəcəyik. Kanala abunə olmağı, fikirlərinizi yazmağı və yayımlarımızı paylaşmağı unutmayın. Sizi dünyada və ölkədə baş verən ən önəmli tərəfsiz xəbərləri oxumaq üçün Günün Səsi Infosaytını izləməyə dəvət edirik.